sonra gördüm çöl üstləri bir sildilər, pəncərələri sildilər, pərdələri bir qaydaya qoydular qız balalarım. Oğul balalarım da həyətdə ağacların o quruyan budaqlarını kəsdilər. Bizim bu qrupun əsas məqsədi odur ki, yaşlı insanlara qayğı göstərməli və onların qayğısına, himayəsinə qalmalıyıq. Bu gündə gözəl-gözəl xanım Xatın Qureyşənənin qonağı olduq. 2020-ci il könüllər ilə elan olunması əlbəttə ki, bizim üçün çox önəmli bir addım idi və bu ilə demək olar ki, bizim üçün çox qürur verici bir ildir. Könüllü qonaq təşəbbüsünü isə biz ümumiyyətlə mərkəz olaraq 2020-ci ildə təşəbbüsünü ilə sürdük. Və bu layihənin məqsədi isə dediyim kimi regionlardakı gənclərin hər birinin ayrılıqda xüsusi köməyə ehtiyacı, yardıma ehtiyacı olan yaşlı nümayəndələrin, tək yaşayan yaşlı nümayəndələrin, ziyalıların, əlillərin, şəhid ailələrinin sırf bir günlük xüsusi ehtiyacını ödəmək məqsədi ilə bu layihəni təşəbbüs etmişdik.